Nərimanov rayonunda isə bu gecə yanğın hadisəsi ilə yadda qaldı. Mənzillərdən birinin alışması ətrafda yaşayanların həyəcanlı anlar yaşadıb. Atatürk prospektində yerləşən yaşayış binasının ikinci mərtəbəsində bir ev yanıb. Hadisə şahidləri yanğın barədə dərhal Fövqəladə Hallar Nazirliyinə məlumat veriblər. Hadisə yerinə gələn yanğın söndürənlər içəri girmək üçün xeyli çətinlik çəkiblər. Onlar mənzilə pəncərənin şüşələrini sındıraraq daxil ola biliblər. Bundan sonra isə alovun qarşısı alınıb. Yanğının qonşuluqdakı evlərə keçməsinə imkan verilməyib. Alov söndürüləndən sonra isə xilas edicilər mənzildə halsız vəziyyətdə olan az yaşlı uşağı aşkar ediblər. Ona ilkin müdaxiləni elə yanğın söndürənlər özləri ediblər. Sonra isə zərər çəkən hadisə yerində olan təcili tibbi yardım briqadasının həkimlərinə təhvil verilib və o xəstəxanaya yerləşdirilib. Hadisədən sonra əraziyə Fövqəladə Hallar Nazirliyinin İstintaq və Təhqiqat Qrupu tərəfindən baxış keçirilib. Hazırda yanğının hansı səbəbdən baş verməsi araşdırılır.